İstərdim sizinlə daha bir musiqiçimizi yada salaq, Vasif müəllim. Bu da sizin qohumunuzdur. Təəssüf ki, onun barəsində elə də çox danışmırlar, amma o Azərbaycan estrada musiqisində çox vacib şəxsiyyətlərdən biridir. Həm akordeonçudur, həm gözəl şair olub, həm də bəstəkar olub. Şair nəyə görə ilk vaxtlarda məktəb yaşlarında o şeirlər yazardı, sonra yazdığı şeylərə musiqi də bəstələyib, sonra akordeonda gözəl müşahidlərlə seçilib. Tofiq Babayevdən söhbət gedir. Onun nəğmələrini, onu elə Vətəm qorucə, yər ki xaqney, bu məşhur mahnı, onun yazdığı mahnıdır. Biz bunu Rəşid Bey Xədicə, Xədicə, net pakoya, Qaya qrupunun ifasında. Onun mahnılarını Batır Zakirov oxuyub. Yuri Silantyevin orkestrində onun kompozisiyaları səslənir. Larisa Mondus var idi. Sonra getdi İzrailə'də. 10 dənə onun mahnısını oxuyurdu Moskvada. 10 dənə mahnı satmışdı ona. Satmışdı. Sizin əminiz oğludur? Dayım oğludur. Hansı maraqlı xatirələriniz var onunla? Xatirəm mənim oldu ki, mənim deməli rəhmətlik anam, bu boydana belə qarmonu vardı. Taxta qarmondur. Hərdən bir onu çalırdı. Nənəsində, nənəsindən qalmışdı. Deməli, mənim anamın nənəsindən qarmon qalmışdı. Anam hərdən bir onu çalırdı. Hərdən bir də gün ortalar rəqslər verirlər, radio, sonra muğamzat verirlər. Mənim də anam diyanıb rəqslər olanda güzgü vardı, böyük, şıqafız güzgü. Onun qalanı belə diyanıb. Oynayardı. Bizim uşaqlar, onun da uşaqlar, oğulları baxırdı anımıza, oynayırdı. Bura hansı mən görmüşəm. O qarma onu da çalırdı, yavaş o, dingildiyə, dingildiyə. Milli melodiyalar yoxsa milli melodiyalara çalırdı? Ancaq milli, ancaq milli, ancaq. Tofiq də ki, gəlib gedirdi bizə. Deyir ki, xala, etə dəymə nə də, yavaş mı damoy da. Anam da daha verir dedi, vacmi daha. Yəni bu milli qarmondan söhbət edir, bu akordeondur. Yox, yox, milli qarmond. Ənənəvi qarmondur. O başlayıb o qarmondan Tofi evdə çalmağa elə öyrənib ki, keçdi akordeon aldı. Atası Mahmud ki, Mahmud dayı, ona akordeon aldı. Hətta onun akordeonla bağlı bir şəkli var məndə məqalə. Mən indi onu tamaşaçılara təqdim edəcəm. 1958-ci ildə pandemiyaya qədər mən mərkəzi kitabxanaya gedirdim. Orada Maladyoj Azərbaycan qəzetinin 1958-ci il 20 iyun tarixinə aid bir məqaləsi çıxdı qabağıma. Görəm ki, orada Tofiq Babayevin şəkli təsvir musiqiçilərlə birlikdə onu da elə nazırda tamaşaçılara təqdim edirik. Biz başladıq. Badamlıdan uşaqlar üçün saf və təmiz su. Bütün ölkə ilə vahid bir qiymətə danışmaq necə də əladır. Söhbətiniz şirin olsun. Çünki daha çoxuna layiqsən. Norveçdə məşhur biofarma şirkəti tərəfindən istehsal olunan omega-3 balıq yağları 100% təbii məhsullu. Alimlərin araşdırmasına görə A, D, Y vitaminləri ilə zəngin omega-3 balıq yağı orqanizmdə iltihabın qarşısını alır, immunitet sistemini gücləndirir, bədənin metabolizmini normallaşdırır, ürək-damar xəstəlikləri riskini azaldır və stresdən qoruyur. Norveç istehsalı 100% təbii omega-3 ilə sağlam ola. Adı eyni, dadı eyni, tərzi yeni. Naxçıvandan, qaynağından gələn təbii mineral süfrə suyunu seçin. Sağlamlıq üçün, badamlı için. Usta, əliniz var olsun. Deməli, siz %100 ustasız. Bu birinci yüz. İkincisi isə markanın 100% keyfiyyətdə olması. Magna yüksək standartlara cavab verən və təmiz xam maldan istehsal olunan bir markadır. Magna, boru və aksesuarlar. Oh, Magna. Norveçdə məşhur biofarma şirkəti tərəfindən istehsal olunan omega-3 balıq yağları 100% təbii məhsullu. Alimlərin araşdırmasına görə A, D, Y vitaminləri ilə zəngin omega-3 balıq yağı orqanizmdə iltihabın qarşısını alır, immunitet sistemini gücləndirir, bədənin metabolizmini normallaşdırır, ürək-damar xəstəlikləri riskini azaldır və stresdən qoruyur. Norveç istehsalı 100% təbii omega-3 ilə sağlam olar.
İstediğin her şeyi derhal elde edebilmek necə də əladır. Full paketleriyle istediğin zaman dəqiqələrini megabaytlara, megabaytlarını isə dəqiqələrə çevir. Arzularınız anında çin olsun. NAR, çünkü daha çoxuna layıqsan. Magna yüksek standartlara cevap veren ve temiz hammaldan istehsal olunan bir markadır. Magna, boru ve aksesuarlar. Oo, Magna. Demeli o vaxtlar çok modiydi. Bu 60-cı illərdə, 60-cı illə, indiki Saadet Sarayı'da elitli toylar hamısı orada keçirilirdi. Hı-hı. O elitli toylara Tofiq gedib destesiyle çalardı o toylarda, akordeonla. Yaxşı da pulu vardı. Hı-hı. Onda başladı Mahmud Zal yazmağa ve şeiri de özü koşurdu. Rus dilində. Azərbaycan da başka şairler yazırlar onun için. Ancak mənim bir işe, mən Moskva'ya tez çok gelip gelirdim. Hı-hı. Astankiniye işle. O da getirdi. Hərdən bir qasid rəsiyi vardı, sonra söküldü. Orada Moskvanın en popüler müğənniləri yığışardı. Bu da getirip gelip magnetamı odad koyardı. Lentlerde ki... Yazardı onları? Yazardı, yok. Verirdi onlara okumağa. Yani öz mahnılarını onlara təqdim edirdi? Öz mahnılarını təqdim edirdi. Sonra satırdı pulla onlara. Aha. Ben orada iştirak etmişim. Larissa Londres getirdi İzrail'e. 10 tane oxuydu. Tofiq mahnısını yazdı. Ümumiyyətlə, Tofiq Babayevin mahnılarına qulaq asanda görürsən ki, onun musiqi kompozisiyalarında orada swing var. Sözlərin də özü yazırdı. Swing ritmi, orada caz fundamenti var. Bəli, ancaq mən onu deyim ki, axı Tofiq'in öz ansambli vardı. Adı da Xicaz idi. Xicaz. Xicaz. Bəli, köhnə intervistdə çalırdı. Üçüncü mərtəbədə restoranda. Hər axşam gedirdim. Xicaz ansambli mən eşitmişəm. Hətta dövlət statusu da var idi. Bəli, 80-ci illərində də. Yəni özü bədii rəhbəri idi. Bəli, bədii rəhbəri. Özü də yığmış kollektiv. O çox şey Baykal-Amursk magistral var. O çox gedib gəlirdi. O vaxt mahnılar yazırdı fəhlələr üçün. Orada da hətta onu orada adını qoymuşlar Tofiq Ulkan. Tofiq baba yox, ləqəb vermişlər ona orada. Qazetlər da getirib gəlmişdi onunla, şəkillərini, fəhlələrini, adlarla, kontrolçularla. Tofiq Ulkan, Paşotlu Qarzanin məndən belamasını. Tofiq Babayev Bakıda yaşadı sonra yoxsa? Bəli, ömrünün sonuna qədər. Ömrünün sonuna qədər. Bəli. Bu studiyada filmlərin ses rejissoru olub. Azərbaycan televiziyasında da olub. 15-20 il burada Muzikalina Afamir tərtibatçı olub, həm də ses rejissoru olub burada. Basım Əlim, elə söz Tofiq Babayevdən və elədi Moskvadan düşmüşkən, Əfsanəvi Qaya qrupu 1970-ci ildə Mərkəzi Televiziyada Tofiq Babayevin Oysin Payız adlı bir mahnısını oxuyub. Əsl belə swing gedir. Gözəl bir mövzu var orada, kanta var. Qaya qrupda gözəl şəkildə onu ifa edib istərdim. Onu elə tamaşaçılarımıza təqdim edək Tofiq Babayevin musiqisini. Pa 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 p
Слышишь, я ба-ба-ба-ба-ба-ба-ба. Летай скорей, бери мою любовь. И добрый глаз, ну а добрые все выслухай. Как успока судьба разлучает нас. Ведь порой сады и зимой цветут.